Cənab Ali Başkomandir, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. Əcdadlarımızın bizə yadigarı olan üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində taxılıb. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, Zəngilan rayonundan Ağbənd sərhəd zastavası işğaldan azad edilmişdir. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Cənab Ali Başkomandan, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edildi. Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Şərbəzən şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ